Mən deyərdim ki, burada vəziyyət yeni yasamaldan da daha acınacaqlıdır. Həqiqətən piyadalar üçün şərait yoxdur. Bakıya yüklənməkdən başqa bir şey deyil. Bakının infrastrukturuna. Yolu burdan, yox, burdan da yol yoxdur. Bunun başqa adı yoxdur. Buna nə deyə? Yəni bu çıxış yolu deyil. Artıq bura gettoləşməyə başlayır. Əyri oturaq düz danışaq. Fəlakətin pikini yaşayır da heç kim inciməsin, amma bu reallıqdır. Salam dostlar, bu vlogun çəkilməsi məhz sizin müraciətlərin əsasında baş verir. Biz yeni yasamal haqqında, arxitektura, memarlıq, yaşayış mühiti haqqında çəkəndə bizə şəxsi mesajda çox yazdılar ki, səhifəmizə ki, bas gəlin Xırdalandakı vəziyyətə baxın, mütləq buranı çəkin, göstərin və bu gün gəlib çıxdı və bir gün biz Xırdalan şəhərini gəzəcəyik, mütləq piyada gəzəcəyik və iki mövzuya toxunacağıq. Birincisi, biz buradakı şəhər mühiti haqqında danışacağıq, urbanistik həllər, urbanistik cəhətdən burada nə baş verir və eyni zamanda mənim daimi qonağım Dilqən İsmayılovla biz yaşayış kvartallarda gəzərik. Bu haqda bax bu videoda biz danışacağıq. Videonu daha pozitiv başlamaq üçün mən bu yaşıllıq olan Heydər Əliyev parkında da başlayıram və biz isə buradan çıxıb məhz küçələrə baxacağıq və həlləri baxacağıq. Hər zaman olduğu kimi sizə xahiş edirəm ki, bax bu videolar əvvəl davamlı olmasını istəyirsinizsə mütləq bir like düyməsini basın, kanala abunə olun, izləyici kütləsi artsın, bizi də həvəsləndirsin və imkanınız varsa bizə Patreon platformasında abunə ola bilərsiniz. Çünki patronlar üçün iki vacib üstünlük var. Birincisi, siz bu videoları hər kəsdən tez görəcəksiniz və daha geniş versiyalar görəcəksiniz. Bəzi məsələlər var ki, məsəl üçün əsas video düşmür, daha geniş bu haqda danışırıq. Bax, məhz bu Patreon platformasına qoşularaq bunlar hamısını görə biləcəksiniz. Biz isə uzatmadan gedirik Xırdalan şəhərinə baxmağa və mütləq sizin şəhərlərinizi də gözləyirik ki, bax, bu videoya baxandan sonra biz nəyi işıqlandırdıq, nəyi qeyd elədik, nəyi qeyd eləmədik. Bax, şəhər mühəndisində mən bütün şəhərləri oxuyuram, Dilqəm də bütün şəhərləri oxuyur. Biz də onlara əsaslanıb sizə daha da maraqlı kontent gətirəcəyik. Uzatmadan başlayırıq, biz gedirik Xırdalan şəhərinə baxmağa. Başladıq. Və uzağa getmədən elə bu mərkəz küçələrin birində vəziyyətdən danışmaq istəyirəm. Piyadalar üçün sırf. Heç bir piyada keçidi yoxdur. Baxmayaraq ki, nizamlanan piyada keçidi, nizamlanan yol ayrıcıdır. Yəni svetoforlar var, avtomobillər dayanır, bir-birinə yol verir. Amma bu da rahatlıqla piyada keçidi təşkil eləmək olardı da. Amma görürük ki, yəni ümumiyyətlə nəzərdə tutulmur heç kimin. Deyim ki, burada zebra var idi, silinib. Xeyr, belə bir şey, yəni ümumiyyətlə olmayıb, çünki piyada svetoforları belə yoxdur. Silinmiş zebraları da görmürük. Yəni bir neçə il bundan əvvəl Xırdalana kifayət qədər yəni məbləğ ayrıldı. Təbii ki, mən çox oxumuşam ki, burada yollar ümumiyyətlə çox pis vəziyyətdə idi. Sonra təmir etdilər, sağ olsunlar. Küçənin təmiri sadəcə asfalt çəkməklə bitmir də. Yəni buna kompleks bir yanaşma lazımdır və ilk növbədə burada bütün yol hərəkətinin iştirakçılarından danışmaq lazımdır. Və burada tipik bir nümunədir, dediyim kimi. Bax, yol ayrıcıdır. Burada əslində dediyim kimi svetofor və buradan ora yolu keçmək üçün rahatlıqla piyada keçid təşkil etmək olardı. Digər bir məsələ, bax burada belə bir parking təşkil eləyiblər. Bilməm nəyə görəsə parkingi düz belə çıxır ki, döngədə eləyiblər. Yəni dönən kimi heç olmasa bunun hansısa bir nişanlanması olsaydı asfaltdan idi. Məsəl üçün as parking bunu eləyir, ayna eləyir Bakı şəhərində. Orada adacıqlar olur və adacıqlardan təxmini olaraq yəni belə bir orientir götürə bilirsən ki, mən burada maşını saxlaya bilərəm yoxsa yox. Amma burada belə bir şey yoxdur. Yəni sadəcə nişan var. Nişana baxmayaraq ki, sarı rəngində burada xətlənmə var. Yəni bu yenə də biraz uyğunsuzluqdur da. Çünki əgər parkinq icazə verilirsə, yolun qırağı ağ boyanmalı idi. Və dediyim kimi, yəni piyada üçün heç bir şərait yoxdur. Çox təəssüf olsun ki, bu haqda yəni deyə bilərsiniz ki, sən gəlibsən bu yerdə məhz bunu çəkmirsən, bunu pisləyirsən. Amma insan yönümlü şəhərlə səhifəsində, Instagramda, Facebookda bizə daima yazırlar ki, gəlin Xırdalan çəkin, göstərin, burada piyadalar üçün şərait yoxdur. Və görürük ki, həqiqətən piyadalar üçün şərait yoxdur. Bax, insanlar yolun qırağı ilə gəzir, çünki mən faktiki olaraq, yəni mən quruntun üzərində dayanmışam, sadəcə təhlükəsiz olsun deyə. Məsəl üçün, burada belə bir ərazidir, sadəcə qabağımıza gəlib. Burada, bilmirəm, yəni burada ağaclar var, amma ağaclarla yanaşı burada bu plitələr, yəni bilmirəm, bu səki daşlarıdır, yəni nədir, hansısa tikindidən qalıb, yəni nədir, orada yarımçıq bina qalıb. İstəyirəm ki, düzgün başa düşəsiniz ki, gəlib buranı pisləmək üçün bunu çəkmirik. Biz sadəcə göstəririk ki, yəni belə bir mühit var və bu problemləri həll etmək çətin bir məsələ deyil. Xırdalan sakinləri və ya da ki, Xırdalanda tez-tez olanlar indiki bundan öncəki videoya mütləq bir şərh bildirə bilərdilər ki, bəs sən oradakı piyada keçidindən danışdın, amma əslində burada piyada keçidi biraz qabaqda var. Amma mən sizə açığı deyim, yəni siz istənilən standart kitabını, hətta köhnə standart kitablarını açsanız görərsiniz ki, bax, buradakı olan
piyada keçidi heç bir standarta uyğun deyil. Birincisi, ən sadə bir şey, bunu hər kəs bilir ki, piyada keçidini avtobus dayanacağının içinə salmaq olmaz. Çünki burada avtobus dayanır və insanlar buradan yolu keçərkən qabağında avtobus varsa, xüsusilə yəni bu nizamlanmayan piyada keçididir. Bu təhlükədir. Bir mənalı olaraq burada təhlükəlidir. Yəni belə avtobus piyada keçidi olmur. Avtobus dayanacağının içərisində tutaq ki, burada jeep plan var və insan avtobus burada girdi. Piyada keçidi onun qabağından keçdisə, o qabaqdakı maşın onu görməyə bilər və bu bir mənalı olaraq qəza ocağıdır. Yəni bu cür piyada keçidini bəlkə burada yox, elə o həmin yerdə təşkil eləmək olardı. Orada nizamlanan, yəni daha təhlükəsiz şərait var. Mən bunu digər şəhərlərdən, ölkələrdən də göstərmişəm ki, əgər yolda, yəni küçədə hərəkət zolaqlarının sayı 2-dən çoxdursa hər bir istiqamətdə, mütləq həmin yerdən ya təhlükəsiz adacaq olmalıdır, ya da ki piyada svetofor, yəni nizamlanan bir piyada keçidi təşkil eləməlidir. Yəni bunu burada da təşkil eləmək olardı, amma görünür ki, burada da yəni köhnə yanaşma, yəni bunu daha çox Sovet vaxtında bax bu cür keçidlər tikidilər, sonra yəni müasir urbanistika sübut elədi ki, yəni bu daha təhlükəli variantdır. Yəni burada bir məlumat ya burada təhlükəsiz adacaq olmalıdır, ya da ki çəkilməlidir piyada keçidi biraz svetofor tərəfdə, yəni nizamlanan variant olsun, amma indiki vəziyyətdə həmin piyada keçidi bir mənalı təhlükəsizdir və mən heç də şübhələnmərəm ki, kimsə gəlib sonra yazsa ki, burada bilirsiniz qəzalar olur, falan olur. Buna heç bir yəni təəccüblənmərəm, çünki bir mənalı təhlükəli bir piyada keçididir. Xırdalan ümumiyyətlə şəhər olub şəhər statusunun verilməsi nə dərəcə düzgündür və bunun keçmişi və gələcəyi. Xırdalan ilk öncə bunu deyək ki, yəni 20-ci əsrin əvvəllərində formalaşan bir kənd, qəsəbə idi, bir kiçik bir kənd idi. Sonra 36-cı ildə ümumiyyətlə sovetlərdə bu struktur dəyişikliyindən sonra bura qəsəbə statusu verildi və son illərə qədər, 2006-cı ilə qədər qəsəbə statusu var, 2006-cı şəhər statusu verildi. Bu cür təcrübələr təəssüf ki, ancaq biz ümumiyyətlə postsovet ölkələrində görə bilirik. Amma biz özümüz bilirik ki, bunun heç bir mənası yoxdur, çünki Xırdalan onsuz da adı şəhər ola bilər. Heç bir ayrı şəhər, necə deyim, ayrı şəhər filan deyil. Çünki Xırdalan onsuz da mərkəzi Bakıdır. Hər kəs burada gün ərzində, yəni bu hər gün deyilən, hər gün hər kəsi narahat eləyən məsələlər də onsuz da. Xacılar filan. Həm burada Sputnik sözü kəsim, bayaq mən qeyd elədim, deyilər Sputnik şəhərdir, yəni Pek şəhərdir deyilər. Çünki burada əhalinin əksəriyyəti, belə deyirəm ki, məsələn, işe Bakıya gəlir, ya da ki, tutaq ki, ev mənzillər burada daha ucuzdur deyə burada mənzil alır, amma əslində həyat tərzini Bakıda aparır. Bir az Sumqayıta onu bəlkə də əlavə eləmək olar, Sumqayıt haqqında da mütləq bir ayrıca vlog çəkərik. Bundan irəli gəlirdi, yəni belə başa düşürəm ki, haqqında bəli, çəkəndə biz onun haqqında ayrıca danışarıq, orada niyə Bakıya bu qədər yaxın şəhər quruldu filan, bu ayrıca mövzudur. Amma Xırdalan sadəcə süni şəkildə bu mövcud bir qəsəbə idi, burada hansısa yeni binalar tikildi və bu şəhər statusu verilməyə başladı. Bu şəhər statusu verilməklə bunun sadəcə Bakıya yüklənməkdən başqa bir şey deyil, Bakının infrastrukturuna, Bakının nəqliyyat sisteminə. Digən, bax, elə bil, burada da görürəm ki, səki, dediyimiz geniş səki, düzdür, oradan davam edir, amma yenə də burada görürsən, bina elə kubiklər daşlarına birinki sonradan salınır. Yəni, burada da yavaş-yavaş obyektləşmə məsələsi aktual olur. Bu ciddi problemdir. Bariyersiz mühit, dırnaq arası. Buradakı geniş səkilərdə əslində, heç də buranın 2006-da yəni yenidən şəhərləşmə, şəhər statusu veriləndən sonra olan bir töhfələr filan deyil də, yəni bunlar sadəcə sovet vaxtı salınan o modernist şəhər salmanın töhfələridir. Bunlar hansısa bir yeniliklər filan deyil əslində. Tam əksinə, sovetdən qalan o səkilər də bir çox yerdə işğal olunub. Hal-hazırda işğal altındadır səkilərimiz. Mütləq işğaldan azad olunmalıdır bizim səkilərimizdə. Dostlar, indi biz gedəcəyik Xırdalanın yaşayış masivləri olan bir rayonlara baxmağa. Onları da istəyirəm mütləq göstərək bu videoda. Çox önəmli bir məsələdir. Amma bu rayonlara gedən infrastruktur, şərait göz qabağındadır. Yəni görürsüz, yəni dəfələrlə, yəni digər şəhərlərdə Bakıda rastlaşmış problem yenə də burada. Görürsüz, Səkinin bir hissəsi baxmayaraq yolun digər tərəfində bayaq baxdıq geniş Səki var. Burada prinsipcə geniş Səki var, amma Səki maşınlar tərəfindən işğal olunub. Təbii ki, bilmirəm bunun daimi nəzarəti var yoxsa yox. Yəqin ki, yoxdur əgər vəziyyət bu cürdürsə və bəlkə də bunu normal qəbul edirlər, deyirlər ki, məsəl üçün burada ödənişli parklama yoxdur, nəzarət elə də güclü deyil. Amma biz həmin nəticədə bunun xaosun
şahidi oluruq. Yəni maşınlar çəkidə bax bu cür qaydada park etməməlidir də. Yəni bunun heç bir bəhanəsi ola bilməz. Nə bilim maşın üçün yer tapa bilmək falan kimi. Mən burada konkret olaraq bir sürücünü, ikinci sürücüsünü günahlandırmıram. Gəlin buna cərimə yazın. Bu çıxış yolu deyil. Çıxış yolu odur ki, hər bir yol infrastrukturu, yəni yol infrastrukturu təşkil olunarkən, mühit salınarkən bütün detallar nəzərə alınmalıdır. Bu çox önəmlidir. Yeni yaşayış massivləri tərəfə gəldik və ilk gözə çarpan odur ki, burada antisanitariya. Yəni biz bayaq buradan da soruşduq, o tərəfdə çıxış var yoxsa yox, amma dedilər ki, bura tupikdir və burada belə deyim də, yəni bunun başqa adı yoxdur. Yəni burada sözün əsl mənasında xaos, yəni yeni tikilər bilməyəndə deyirəm biraz bu binalar, rəngli binalar haqqında danışar, amma faktiki olaraq yəni mən görürəm ki, şəhər salma cəhdindən burada yəni 100% normalar pozulubdur. Yəni belə olmamalıdır. Hətta mən deyərdim ki, burada vəziyyət yeni yasamaldan da daha acınacaqlıdır burada vəziyyət. Yəni antisanitariyanı falan görürük də. Yəni biz qeyd elədik ki, burada biz soruşduq sakinlərdən digər tərəfə çıxmaq. Yəni dilə çıxışlar yoxdur, digər kompleksdir, onun hasarıdır, bunun hasarıdır. Ümumiyyətlə bu əl çatımlılıq belə deyək, əl çatanlıq burada çox aşağı səviyyədədir. Yəni siz hansısa bir digər binaya getmək istəyirsinizsə, mütləq 500 metr, 200 metr dairə vurmalısınız, digər yerə getməlisiniz. Yəni çünki yəni də eyni problemdir. Yəni buranın özünün bir baş planı yoxdur, hansısa bir inkişaf layihəsi yoxdur. İnfrastruktur çox bərbad gündədir. Təbii ki, burada bu qədər hündür mərtəbəli binalar tikilib və yəni təbii ki, heç bir insolyasiya normativləri, yəni işıqlanma, küləklənmə, bu normativlər heç bir nəzərə alınmayıb. Üstəlik vizual olaraq da, yəni burada çox belə pessimist atmosfer var. Həm ətrafdakı antisanitariya, görüntü kirliliyi, vizual kirliliyi, hər şey burada pik həddədir. Yəni binaların fasadları da estetik olaraq çox bərbaddır. Hansısa xırdalanda binalar eləmək istəyiblər ki, güya hansısa bir klassik elementlərdən istifadə edərək filan. Digər biri çox hündür mərtəbəli binadır. Hansısa güya rənglərlə nəsə bir bina həlli vermək istəyib. O rənglərin də ümumiyyətlə mən bilmirəm bu, yəni dırnaq arası memarlar kimdirsə, yəni koloristikadan xəbəri yoxdur. Ümumiyyətlə bina layihələndirməsi niyə bu vəziyyətdədir? Bunlar necə təsdiq olunub? Yəni bura nəfəs vermək olar yenidən təbii ki. Amma biz düşündüyümüz burada nələr isə dəyişib. Burada biz yenidən Amsterdam yaradacaq. Yəni bu təbii ki, burada artıq mümkün deyil. Buradakı binaların da istismarı günü-gündən çoxaldığına görə, istismara da zaman keçdikcə istismar xərcləri də çoxalır. İstər bu binaların liftləri, istər çünki bu binaların hərəsində yüzlərlə mənzillər var. Yəni onlarla deyil, yüzlərlə elə binalar var ki, elə komplekslər var ki, minlərlə mənzil var. Bunların həlli yollarından məncə biz birazdan danışarıq. Yəni bu qədər də ümidsiz olmayaq. Nələri isə dəyişmək olar, nələri isə həll eləmək olar. Bax, burada yenə də avtobus cibləri haqqında qısa olaraq danışmaq istəyirəm. Görürsünüz, burada avtobus cibidir, amma faktiki olaraq avtobus cibə dayanmır. Bir ümumiyyətlə, mən başa düşürəm ki, avtobus cibi standarta uyğun deyil. Onun bir hissəsi ümumiyyətlə zəbt olunub, yəni səki davamlılığı yoxdur. Bax, insanlar da görürsünüz, yolun qırağı ilə hərəkət eləyir. Avtobus cibi ilə faktiki olaraq hərəkət eləyir. Bax, avtobus gəlir, dayanır, amma avtobus cibə girmir və insanlar faktiki yoldan girir. Yəni yenə də mən bunu digər videoda da qeyd etmişəm ki, avtobus cibləri prinsipcə, yəni bu cür şəhər yollarında ehtiyac yoxdur. Çünki birbaşa olaraq səki dalma olsaydı isə insanlar səkidən çıxıb avtobusa minərdilər. Amma indiki halda sadəcə belə deyim də, avtobus cibi olsun deyə, yəni cib xətrinə cib eliblər burada, belə deyim. Səki özü isə bax belə heç 1 metrdir bəlkə də yoxdur. Səkinin hətta köhnə standartından danışsaq, onun minimum 1.5 metrlik səki hərəkət üçün yer nəzərə almalıdır. Görürsünüz, burada 2 insan demək olar ki, yan-yana gedə bilmir. Bax, məcburuq yolla yolumuzu davam eləyək və tək biz deyil, üst qabaqda gedən insan da bax məcburdur səkinə davam eləmək. Çünki çox güman ki, burada hasardakı hasarın o tərəfində də ola bilsin ki, əvvəllər səki olub, amma o da zəbt olunub. Piyada keçidi də yoxdur. Burada yol səki infrastrukturu, yəni insan yönümlülük çox bərbad vəziyyətdədir. Yəni adicə kiçik həllərlə heç olmasa, məsələn necəsə yəni tam da olmasa həll etmək olar. Məsələn getdiyimiz səki eni maksimum 1 metrədir, amma
görürük hansı ki sağda məsələn yer var. Məsələn ən azından səkini 2.40, 2.50 ölçülərinə çatdırmaq olar. Həmin səkidən düşmək üçün isə yenə də bariyersiz mühit yoxdur. Ümumiyyətlə mən hələ ki burada demək olar ki panduslara rast gəlmədim və piyada yolu bilir maşınlardan da çox burada biraz ayrılıb verilib. Hətta oxlarla nişanlanıb. Biz Balaxanından sonra Xırdalanda da tarixi 14-cü əsrə aid, 13-cü əsrə aid olan ovdanlar görürük. Düzdür, Balaxanda daha insan yönümlüydü məncə. Yəni, biz indi yerin dibinə düşəcəyik. Yəni, keçən dəfə Balaxanı videosunda göstərdik. Ana düşmüşdün də orasən. Ekskluziv olaraq sizinlə bax, həmin ovdana girib çalışacağım, göstərim nədir burada. Yəni, bu nə deməkdir? Yəni, bunun başqa adı yoxdur. Yəni, bir yəni bu obyekt olsun hətta. Baxın, obyekt ümumiyyətlə obyekt dediyimiz yəni bizim biz yerli dildə belə deyək də bu jargon olaraq obyektdir. Yəni bir ümumiyyətlə məkanlar cəlb edici olmaq üçün bu yəni təsəvvür müştərinin təhqir olunması deməkdir. Yəni bir müştəri niyə bura düşməksə, təsəvvür edin, hansı normativlərlə bu tikilir, hansı bizim, hətta sinif olsun da, bizdə hələ ki, Evrokod standartları təəssüf ki, yoxdur. Sinif, строительный норма и правила. Hansı строительный норма и правила ilə bu, yəni bu cür, belə bunun başqa adı yoxdur, buna nə deyək, yəni... Bax, Xırdalan şəhəri, Heydər Əliyev prospekti və yenə də bax, biz həmin kəsilmiş səki ilə gəzirik və yenə də rahat hərəkət edə bilmirik. Düz qabağımızda avtobus dayanacaq, yəni düz səkinin ortasında. Biz belə başlaşıram ki, bax, yolu burdan, yox, burdan da yol yoxdur ya. Belə çıxır ki, indi tutaq ki, mən yolu keçmək istəyirəmsə, yəni davam eləmək istəyirəm, keçmək yox. Bax, yolumu davam eləyib istəyirəmsə, bax, burdan yenə də Xırdalan style avtobus dayanacaqları bulardı, amma yenə də bax, yola çıxdıq, qayıtdıq yeni səkiyə. Açığı deyim, məsəl üçün biz indi bir skamya tapdıq, küçə məbili tapdıq həyətin birində və bir gözümə deyən odur ki, bura nisbətən səskili daha aşağıdır. Təbii ki, yəni mən deyərdim ki, burada uşaqlar oynayır, daha təhlükəsiz ola bilərdi, maşınlar olmaya bilərdi, bariyersiz mühit ola bilərdi. Amma səncə bunların daha da yaxşı necə eləmək olar, bəlkə yanaşmasında dəyişmək olar? Mən açığı burada, yəni bu oturduğumuz skamya, onu deyək ki, kənardan o belə deyək də, o təəssürat yaranmasın ki, sanki burada biz belə ideal bir şey tapmışıq. Yəni oturduğumuz skamya sadəcə pislərin içində ən pislərin sadəcə biraz yaxşı variantıdır da hazırda oturduğumuz. Təbii ki burada da problemlər var. Ümumiyyətlə bariyersiz mühit yenə yoxdur. Binaların içindən məsələn bir çox burada komplekslər var. Binaların içindən keçidlər qoyurlar, turnelər qoyurlar. Bəli, mən fikir verdim ki, lap keçid qoysalardır, yenə də hündür pilyəkanlar. Yəni, uşaq arabasını nə qədər adam burada gördük. Burada uşaqlar oynayır, sadəcə asfaltın üzərində. O qədər səsküyü var ki, açığı burada. Biz bugün bazar günüdür. Yəni, və burada uşaqların səsi üstəlik nəinki uşaq meydançası yoxdur. Hələ təhlükəlidir burada, çünki maşınlar da hərəkət eləyir. Mən əlavə eləyim, bayaq mən arxada gələndə mən bir lövhə də çəkdim. Orada yazılıb ki, nəzərə alın ki, saat 23:00-dək səsküylü. Yəni, bu da qanunvericidə var belə bir şey. Yazılıb ki, saat 23:00-dan sonra yəni, belə bir lövhə var idi ki, yəni, sakitləyə riayət etməyini tövsiyə edirik. Bir şey deyim də, amma bizdə ümumiyyətlə bəzən məsələn, bu istər parking olsun, bir çox məsələlər olsun, bizim sahəmizdə daha çox, daha qadağalar qoyurlar. Biz mühiti elə yaratmalıyıq ki, yəni hansısa kağız lövhələrdə onu yazmaqla yox. Yəni doğrudan mühit onu tələb eləsin ki, heç buna heç bir qadağalar qoymadan da insanlar ona riayət etsin. Dün bir şey, sən dediyin ayrılmış uşaq meydançası vardı, yəni bu kompleksin ortasında. Bilmem, bu binalar bu həmin kompleksə aiddir yoxsa yox, amma görürsən, təhlükəsiz üçün falan üçün nəzərdə tutdular. Məncə bu pis deyil, yox? Əlbəttə ki, yəni parkın olmalı yaxşıdır, amma təbii ki, biz hər zaman danışdığımız ideal parkdan söhbət getmir burada. Amma yenə də hər halda bir parkda, yəni Xırdalanda gördüyümüz bəlkə də bir yaxşı nümunə deyək də, yəni Xırdalan reallıqlarına uyğun yaxşı saymaq olar. Amma burada da bir çox şeylər
Danışda hər zaman dediyimiz kimi sadəcə hansısa rəngli plastik uşaq meydançaları deyək. Çünki biz bunu digər bir çox videolarda qeyd etmişik. Bu cür plastik insanda, uşaqlarda heç bir emosiya saxlamayan, hansısa uşaq oyuncaqları, ümumiyyətlə bu cür meydançalar doğru deyil. İnkişaf etmiş ölkələrin demək olar ki, hamısında bu cür uşaq meydançaları, plastikdən olan bu rəngli filan var qadağan da əslində. Çünki bunların həm yəni sağlamlığa ziyanı var bu cür. Biz bilmirik onun tərkibi hansı kimyəvi maddələrdir filan. Daha təbii materiallardan, daha təbii meydançalar qurmaq olar. Mən təbii ki, yəni Xırdalan əvvəl qəsəbə olduğundan, kənd yeri olduğundan burada daha çox hətta kənd evlərinə də rast gəlmək olar və hətta belə bir kontrastda da rast gəldik ki, bax bayaq çox mərtəbəli binaların həyətindən çıxan kimi dərhal tamamilə başqa bir mühitdir, sanki daha sakit, hansısa bir qəsəbə falan belə bir yerdir. Burada məsəl üçün Balaxanadakı kimi mühit yaratmaq olar. Məsəl üçün daş örtüyü eləsək ya da ki məsəl üçün binaların üzərində street art falan bu daha çox bildiyimiz yaxşı mühit bura bəxş eləyər. Düzdür, bəzi əlbəttə ki nüanslar var. Məsəl üçün mən bildiyim qədər burada hətta köhnə standartlara, normalara cavab verməyən binalar, evlər var, evlər tikilirlər, bildiyim qədər deyirlər makler evləri deyirlər, burada var yoxsa yox bilmirəm. Amma var, Azərbaycanda belə bir misallar var. Amma yenə də bax burada bu şəraiti yaratmaq üçün daha çox potensial var, mən belə deyərdim. Xırdalanı Bakının digər kəndləri ilə müqayisə etmək istəməzdim. Çünki Bakının digər kəndləri, bir çox kəndləri həm tarixi var, həm orada yəni, təbii ki, kənd atmosferi var, qaytarmaq olar onu, yaşatmaq olar. Burada təəssüf ki, yəni, biz o qədər də, belə deyək də, biz burada məsələn hansısa bir alçaq mərtəbəli yenidən qəsəbə yaradacaq. Bu biraz, yəni, düşündüyümüz tərzdə olmadı, çünki burada hündür çox mərtəbəli binalar var, həyət evlərinin vəziyyətini görür. Amma yenə də biz burada nələrisə dəyişə bilərik, çünki burada mühit çox aqressivdir. Səs kirliliyi, görüntü kirliliyi, yəni görüntü kirliliyi pik həddədir. Siz yolların kənarında reklamların düzülüşü filan pik həddədir. Amma heç olmasa bunları düzəltmək olar. İnsanlarımızdan sadəcə xahişimiz odur ki, bizə yəni dinləsinlər və yaxud da ki, bunun elmi tərəflərini oxusunlar. Proses necə başlayır və necə gedir? İlk öncə insanlar təbii ki, ucuz ev almağa çalışırlar. Xüsusən Azərbaycanda tək ki, evim olsun prinsipi ilə ev almağa başlayırlar. Sonra bu evlərdə təbii ki, bunu satan insanlar da sadəcə kvadrat metrə satdığına görə, başqa heç bir mühit satmadığına görə, ətrafda heç bir şey olmadığına görə, ətrafda aqressiv mühitin olması, insanların bir-birləri ilə sosiallaşa bilməməsi. Mən hətta kiçik bir nümunə kimi də yəni bunu təəssüflənərək bildirmək istəyirəm ki, yəqin xəbərlərdə də izləmişsiniz. Hətta son dövrlər bir neçə intihar hadisələri də baş verdi. Təbii ki, bunun fərqli səbəbləri də ola bilər, bilmirəm, cinayət də ola bilər. Amma niyə məhz bu tip yerlərdə baş verir? Çünki mühit aqressivdir, insanlar pozitiv deyil, insanlarda bu pessimist atmosfer yaranır və bunu başa düşən insanlar, daha çox finansı, məsələn, maliyyə vəziyyəti daha yaxşı olan insanlar zamanında bunu başa düşür və bu cür yerlərdən artıq evlərini satmağa başlayırlar. Siz fikir versəz, məsələn, narkomaniya, bir çox qanunsuzluqlar bu cür yerlərdə daha çox baş verməyə başlayır. Çünki kirayələr artıq ucuzlaşmağa başlayır, evlərin qiyməti ucuzlaşmağa başlayır. Bu proses getdikcə, çoxaldıqca digər ailələr də məhz buradan satıb canını qurtulmağa çalışacaq. Yəni, proses çox güman ki, hələ yeni-yeni başlayır, amma bu proses mütləq gedəcək. Yəni, biz dünyanın bir parçasıyıq və biz insanıq. Bu hansı ölkələrdə baş veribsə artıq, Amerikada, Avropada baş verib, artıq bura gettələşməyə başlayır və yaddan çıxmış cinayətlərin çox olduğu yerlərə çevrilməyə başlayır. Biz bu qırmızı işığı artıq görməliyik, bu təhlükəni hiss eləməliyik və mütləq video ərzində də, digər videolarda da ümumən danışdığımız bu urbanistik problemləri, bizim danışığımızın əsas məqsədi məhz bu urbanistika, memarlıq, bunlar hamısı insanların həyatına təsir etdiyi üçün artıq bu qırmızı işığı görməli. Xırdalan qırmızı işıqdadır, sarını keçib artıq tam təhlükədədir, qırmızı işıqdadır.
Dostlar, Xırdalıda həqiqətən yaxşı evlər var, yaxşı nümunələr var. Yəni necə deyirlər, əyri oturaq düz danışaq. Bax burada 5 mərtəbəli evlərdir. Yəni bu xruşovka deyirik bu binalara və bu binaları hətta nəinki qorudular, hətta nisbətən burada mühit də yaradıla bilər. Görürük, daha sakit həyətdir. Yəni kəmebili var, yəni oturmaq üçün yəni şərait var, yaşıllıq var, mütləq yaşıllıq var. Necə ki biz 8-ci mikrorayonda yaxşı bir məhəllə, yaxşı bir həyət tapdıq. Burada da yaxşı həyət tapdıq və bəli burada nüanslar var. Tutaq ki, məsəl üçün, mən bunu digər ölkələrin nümunələrində göstərəndə, məsəl üçün, Berlində sovet tipli binalar sosialist hissəsində, yəni Şərq Berlində göstərdiyim evləri necə təmir eləyiblər, orada yanaşmanı dəyişiblər, maşınlar üçün falan bağlayıblar. Burada eləyə bilərdilər, hələ ki, burada biraz bu səviyyəyə çatmayıblar, amma yenə də diqqət yetiriblər, ən azı sökməyiblər. Fikir verdim, hətta bu evlərdə sıfırdan girişlər var. Bəli, 5 mərtəbəli binada o vaxt sovet dövründə lift qoymamışdılar. Yəni orada da öz normativləri var idi, 5 mərtəbədə lift qoymamaq. Amma yenə də həyət olaraq mən açığı deyim ki, məsəl üçün mən bu köhnə həyəti təzə həyətlərdən daha çox bəyəndim. Bu videoları məhz ona görə çəkirik ki, biz nəinki tək pis misalları, mütləq yaxşı misalları da göstərməli, müqayisə etməliyik. Yəni biz burada sırf tənqid olmaqla nəyisə söyləməyə məşğul olmuruq. Odur ki, bax bu həyət haqqında yaxşı şeylər danışmaq olar. Mən bunu bir daha qeyd etmək istəyirəm, çünki bu vacib detaldır. Biz sovet vaxtı bir çox tikililər tənqid edə bilərik. Bunun necə deyim, dəyişdirilməsini istəyə bilər, çünki bunun üçün dünyada, xüsusən Avropa ölkələrinin nümunələri də var. Amma yəni yaxşı hallardan biri kimi də Xırdalanda baxdığımız digər o çox mənzilli, çox mərtəbəli binalardansa, biz bura baxsaq ən azından bu nələrsə təmir olunub, həyətdə küçə mebelləri qoyulub, söhbətgahlar var, yəni ümumən hansısa bir atmosfer, hansısa bir mühit var. Sovet vaxtı nələrə önəm verirdilər? İndi o detallara ümumiyyətlə burada önəm verilməyib, ümumiyyətlə nəzərə alınmayıb. Küləklənmə və insolyasiya çox vacib detaldır. Gün ərzində ən azından birbaşa günəş işığı evə, yəni yarım saat düşməlidir. Bakı şəhərində əgər bir bina layihələndiriksə. Həmçinin küləklənmə biz belə deyək də hər kəs də bilir də, məsələn, skvaznoy mənzil məsələsi bu niyə vacib idi? Ev havalanmalıdır, mütləq havalanmalı. Bunun bir çox səbəbləri var da. Siz bu zaman həm elektrikə qənaət etmiş olursunuz, həm qənaət üçün. İlk öncə sağlamlıq üçün lazımdır. Çünki əgər evdə nəmişlik varsa, birbaşa günəş işığı ora düşmürsə, evdə artıq başlayır hansısa bakteriyalar yaranmağa. Bu da sizin həm özünüzün, xüsusən də az yaşlı uşaqlarınız evdə varsa və yaxud yaşlı insanlar varsa, onların sağlamlığına ciddi təsir edir. Mən yəni deyirəm, bu Xırdalanda xeyli ən çox gördüyüm nə oldu? Market və marketin yanında, market bilirik ki, bizim ehtiyaclarımızı ödəyir. Amma marketin yanında mən ən çox gördüyüm burada və bu məni təəccübləndirmədi, aptek var. Çox güman ki, burada sağlamlıq problemləri də insanların digər yerlərdən çoxdur. Çünki yeni tikililərin böyük hissəsində heç bir insolyasiya normativləri, digər şeylər nəzərə alınmayıb. Amma dediyimiz kimi, burada bir 5 mərtəbələrdə heç olmasa, yəni kiçik də olsa yaxşı mühitin şahid ola bilərik. Belə mühit olaraq buranı dəyişmək realdır yoxsa yox? Mühit olaraq buranı dəyişmək düşünək ki, bir 50% realdır. Yəni demək istədiyim əslində odur ki, ilk öncə Xırdalanın sərhədləri. Çünki şəhər deyirsə, şəhər sərhədləri var. Şəhər sərhədləri və şəhərin o daxili sərhədləri çox qiymətlidir, qiymətli olmalıdır. Burada şəhərin sərhədləri itibardır. Yəni 18-20 mərtəbəli binanın yanında, yəni kimsə sadəcə heç bir texniki normativləri də gözləmədən həyət evləri tikə-tikə gedir məsəl üçün. Üzü hansı tərəfə gedir, necə gedir? Şəhər sərhədləri bəlli deyil. İlk öncə ən başda şəhərin sərhədləri təyin olunmalıdır. Konkret məsəl üçün bura Xırdalandır, Xırdalan şəhəridir və yaxud qəsəbəsidir, rayonudur, hər nəsə. Ondan sonra artıq inkişaf planına keçmək var. Baş planı hazırlamalıdır. Hansı evlər Xırdalandır, baş planı yoxdur. Yoxdur, təbii ki, yoxdur. İlk öncə böyük binalara təbii ki toxunmadan ilk başlarda həmin o kiçik evləri, həmin o hansısa məhəllələri transformasiya etmək olar və elə binalar var ki, ümumiyyətlə texniki təhlükəsizlik normativləri nəzərə alınır. Bir mərtəbələr var, biz yol boyu gördük. O binaların yerində ola bilər yeni investisiya layihələri olsun, 5 mərtəbə, hansısa 7 mərtəbə, amma təbii ki, bunlar da müsabiqə yolundan, baş planla olmalıdır. Yəni, həmin investisiyadan gələn gəlirləri digər yerə yönləndirmək olar. Xırdalan özü həm ekoloji cəhətdən, həm urbanistik cəhətdən, ən fəlakətin pikini yaşayır da, heç kim inciməsin, amma bu reallıqdır. Yəni, tək ki evim olsun prinsipindən çıxmalıyıq. Yəni, bu cür mühitdə tək ki eviniz olmaqdansa, əmin olun ki, ya hardasa kirayə yaşamaq, ya hansısa
rayonda yaşamaq əmin olun ki, daha... Elə mən onu da oxumuşam ki, bir çoxları deyir ki, məsəl üçün mən rayonlarda, mən demirəm də, yəni kimsə məsəl üçün kimisə yerinə deyir ki, məsəl üçün insanlar rayonda yaşamaqdansa xırdalanan ən ucuz ev alır, gəlir burada alır. Buna dəyərmi, yəni pul verməyə? Yəni qətiyyən dəyməz. Məsələn, özü də rayonda məsələn hansısa mülkünü satır, gəlir xırdalanda heç bir yəni insan yönümlülük, yəni insanın ümumiyyətlə yaşam İstər sağlamlıqdan tutmuş, biz bayaq qeyd elədik də, yəni sağlamlıqdan tutmuş digər məsələlər qədər. Və dostlar, son olaraq mən qeyd eləmək istəyirəm ki, məhz biz gəldik burada Xırdalanda gördüyümüz vəziyyəti danışanda, məhz sizin yazdıqlarınız şərhlərə uyğun olaraq, yəni bizə şəxsi mesajda yazırlar, yəni şəxsi səhifədə, Instagramda yazırlar ki, gəlib mütləq buranı göstərin. Bəli, nəyi bacardıq, onu göstərdik. Özümüz, yəni çox xeyirəm ki, burada yaşayırsınız, heç təcrübələnmədiniz. Amma bax, bir komanda olaraq biz də çalışdıq. Hansı bir pozitiv görmək və ən əsası biz heç vaxt ümidimizi itirmirik, çünki bilirik ki, bax bu yolu digər ölkələr, digər şəhərlər keçib və ümid edirəm ki, Xırdalan da öz növbəsi buna gələcək və biz bundan da daha yaxşı Xırdalan görəcəyik. Bu qədər dostlar, baxdığınız üçün təşəkkür edirəm, ümid edirəm maraqlı oldu və hər hansı bir şəhriniz varsa mütləq yazın, yəni biz də çox maraqla oxuyarıq, çünki hamısını göstərə bilmədik. Və əgər sizə bu videolar maraqlı gəlirsə və videonun davamı olmasını istəyirsinizsə, bizə də dəstək göstərə bilərsiniz. Bizdə Patreon platformasında, Ko-fi platformasında yanələr var və eyni zamanda patronlar üçün bizdə xüsusi hədiyyələr, kitablar nəzərdə tutulub. Bax, təsvir bölməsində keçişlər olacaq. Buyurun, qoşulun, tanış olun və biz sizlə növbəti videolara qədər sağ olaşırıq. Sağ olun dostlar, hələlik. Sağ olun, hələlik.